Noyabrın 12-sində Bakıda BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının liderlər sammitinin açılış mərasimi keçirilib. Prezident İlham Əliyev və BMT-nin baş katibi Antonio Guterres sammitdə iştirak edən dövlət və hökumət başçılarını, nümayəndə heyətlərinin rəhbərlərini qarşıladılar.
Qarşılanma mərasimindən sonra birgə foto çəkdirildi. Azərbaycan Prezidenti İlham Əliyev liderlər sammitinin açılış mərasimində nitq söylədi. Şərəf və iftixar hissi ilə Azərbaycan Respublikasının Prezidenti Zat Əlləri Cənab İlham Əliyev salamlama nitqini söyləmək üçün dəvət olunur. Hörmətli BMT-nin baş katibi, hörmətli dövlət və hökumət başçıları, xanımlar və cənablar, mən sizin hamınızı Azərbaycanda salamlayıram. Qonaqlarımızın çoxu Azərbaycana ilk dəfədir ki, səfər edir. Ümid edirəm ki, onların ölkəmizlə daha yaxından tanış olmaq, onun tarixini, ənənələrini və mədəniyyətini öyrənmək imkanı olacaqdır. Mən COP29-a aparan yolda Azərbaycana verdiyi dəstəyə görə BMT-nin baş katibi cənab Antonio Guterres-ə və BMT-nin iqlim dəyişmələrinə aid çərçivə konvensiyasının katibliyinə təşəkkürümü bildirmək istərdim. Mən Birləşmiş Ərəb Əmirliklərin prezidenti, əziz qardaşım, Əla Həzrət Şeyx Məhəmməd bin Zayed Əl-Nəhyanı və bütün onun komandasını Dubayda COP28-də əldə olunmuş tarixi konsensus münasibəti ilə təbrik edirəm və Bakıda COP29 üçün hazırlıqlarda verdikləri dəstəyə görə minnətdaram. Ötən ilin dekabrında təxminən 200 ölkənin yekdil qərarı ilə Azərbaycana COP29-a ev sahibliyi etmək şərəfi verildi. Biz bu qərarı ölkəmizə olan hörmət əlaməti, beynəlxalq arenada oynadığımız fəal rolun dəyərləndirilməsi kimi görürük. Azərbaycan şimal ilə cənub, qərb ilə şərqin qovuşduğu ölkədir və bu təkcə coğrafiya ilə bağlı deyil. Biz müxtəlif beynəlxalq iştirakçılar arasında siyasi, mədəni, enerji, ticari və nəqliyyat körpülərini sala bilərik. Azərbaycanın başladığı mega layihələr artıq Afrasiyanın enerji və daşımalar yollarını dəyişib və məhsuldar, çox tərəfli əməkdaşlıq formatının qurulması ilə nəticələnib. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisinin 20%-nin Ermənistan tərəfindən 30 illik işğalına, etnik təmizləməyə və 1 milyon azərbaycanlının öz doğma torpaqlarından qovulmasına baxmayaraq, biz özünü təmin edən iqtisadiyyata və müstəqil siyasətə malik güclü ölkəni qura bildik. 4 il öncə biz 2-ci Qarabağ müharibəsində tarixi qələbəni qeyd etdik. Bir il əvvəl biz BMT-nin nizamnaməsinə, beynəlxalq hüquqa və 30 il kağız üzərində qalmış BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinə uyğun olaraq suverenliyimizi tam bərpa etdik. Biz həmin qətnamələri özümüz icra etdik, beynəlxalq hüququ və ədaləti bərpa etdik və Ermənistanın işğalına son qoyduq. COP29-un sədri kimi Azərbaycan inkişaf etmiş və inkişaf edən ölkələr qlobal cənub və qlobal şimal arasında ümumi anlaşmaya nail olmaq üçün əlindən gələni edəcək. 4 il ərzində 120 ölkənin yekdil qərarı ilə Azərbaycan BMT-dən sonra 2-ci beynəlxalq qurum olan qoşulmama hərəkatına uğurla sədrlik etdi. Azərbaycan həmçinin təxminən 60 ölkəni birləşdirən İslam Əməkdaşlığı Təşkilatının fəal üzvüdür.
Avropa İttifaqının 10 üzvü ilə Azərbaycan sazişlər imzalayıb və strateji tərəfdaşlıq haqqında bəyannamələri qəbul edib. Bütün bunlar bizə düşünməyə imkan verir ki, biz iqlim dəyişmələri məsələsində fərqli mühüm iştirakçılar arasında körpülərin salınmasında çox faydalı və yardımcı ola bilərik. Azərbaycan çox tərəfliliyin tərəfdarıdır. Eyni zamanda biz mədəniyyətlər arası dialoqda fəal rol oynayırıq. BMT-nin Sivilizasiyalar Alyansı ilə birlikdə biz hər iki ildə bir dəfə Bakıda mədəniyyətlər arası forumu təşkil edirik. Multikulturalizm bizim dövlət siyasətimizdir və eyni zamanda həyat tərzimizdir. Azərbaycan xalqı etnik və dini mənsubiyyətindən asılı olmayaraq, sülh və razılıq şəraitində bir ailə kimi yaşayır. İndi isə mən Azərbaycanın yaşıl gündəliyi haqqında bir neçə söz söyləmək istərdim. Bərpa olunan enerjidə texniki potensialımız quruda 135 qiqavat və dənizdə isə 157 qiqavat təşkil edir. Ötən il Birləşmiş Ərəb Əmirliklərinin Mazdar şirkəti regionumuzda 230 megavatlıq günəş enerji stansiyasının açılışını etdi. Səudiyyə Ərəbistanının Aqua Power şirkəti isə hazırda 240 megavatlıq külək enerjisi stansiyasını tikir. COP29 çərçivəsində Birləşmiş Krallığın BP şirkəti ilə 240 megavatlıq günəş enerjisi stansiyasının 4 il əvvəl erməni işğalından azad edilmiş Cəbrayıl rayonunda tikilməsi ilə bağlı saziş imzalanacaq. Bu layihə sayəsində dünyanın ən iri neft və qaz terminallarından biri olan Səngəçal terminalında dekarbonlaşma təmin ediləcəkdir. 2030-cu ilə qədər biz təxminən 6 qiqavatlıq günəş, külək və hidro enerji stansiyalarının tikilməsini planlaşdırırıq. Lakin bu planlarımızın hamısı deyil. 10 qiqavatlıq bərpa olunan enerji layihələri üzrə müqavilələr və anlaşma memorandumları imzalanıb. Biz həmçinin ixrac bazarlarına diqqət yetiririk və Xəzər dənizindən başlayaraq Qara dənizin dibi ilə enerji kabelin çəkilməsini nəzərdə tutan digər mühüm enerji təhlükəsizliyi layihəsinin həyata keçirilməsi üçün tərəfdaşlarımızla fəal çalışırıq. Bu bizə Avropaya yaşıl enerjini ixrac etmək imkanını verəcək və bu kabelin texniki potensialı 4 qiqavatdır. Yeri gəlmişkən, texniki əsaslandırma işləri bu yaxınlarda bitəcək. Lakin yenə də bu yalnız başlanğıcdır. Yaşıl gündəliyimiz həmçinin Azərbaycanın müxtəlif bölgələrini əhatə edir və beləliklə Azərbaycanın Naxçıvan, Qarabağ və Şərqi Zəngəzur regionları yaşıl enerji zonaları elan ediblər və bu ərazimizin demək olar ki, dörddə bir hissəsidir. İndi isə mən bir neçə söz enerji təhlükəsizliyinin digər segmenti haqqında söyləmək istərdim. Bu da neft və qazla bağlıdır. Anlayıram ki, bu mövzu İqlim dəyişmələrinə aid konfransda o qədər də populyar deyil, lakin bunsuz mənim şərhlərim tam olmazdı. Sadəcə, bir informasiya ilə başlamaq istərdim. Dünyada sənaye usulu ilə ilk neft quyusu Azərbaycanda, Bakıda 1846-cı ildə qazılıb. O, buradan uzaq yerdə yerləşmir və həmin yerə 10-15 dəqiqəlik yoldur. Dənizdə ilk neft quyusu da Azərbaycan neftçiləri tərəfindən Xəzər dənizində 20-ci əsrin ortalarında qazılmışdır. 19-cu əsrdə qlobal neft hasilatının yarısı Azərbaycanın payına düşürdü. Əgər o vaxt bəzi qərb siyasətçiləri və media bizi neft dövləti adlandırsaydı, bu bəlkə də anlaşılan olardı. Lakin əgər onlar indi
Yəni bu gün də bizi neft dövləti çağırırlarsa, bu ədalətsizlikdir və yalnız siyasi mədəniyyət və biliklərin çatışmamasından xəbər verir. Bu gün Azərbaycan qlobal neft hasilatında 0,7%, qlobal qaz hasilatında isə 0,9%-ə malikdir. Amma dünyada bir nömrəli neft və qaz hasilatçısı olan Azərbaycandan 30 qat artıq nefti hasil edən ölkənin yalan xəbər mediyası bizi neft dövləti adlandırır. Yaxşı olardı ki, ən azı onlar özlərinə və Azərbaycandan 10 dəfə artıq neft hasil edən özlərinin qonşuluğundakı ölkəyə baxsınlar. Azərbaycanın qlobal qaz atılmalarındakı payı cəmi 0,1%-dir. Mən bu rəqəmləri auditoriyamızın diqqətinə çatdırmalıyam. Çünki Azərbaycan COP29-a ev sahibi seçildikdən dərhal sonra biz əlaqələndirilmiş və yaxşıca təşkil olunmuş qara yaxma və böhtan kampaniyasının hədəfinə çevrildik. Qərbin yalan xəbər mediyası, dırnaqarası müstəqil QHT-ləri və bəzi siyasətçiləri sanki ölkəmiz haqqında dezinformasiya və səhv məlumatın yayılmasında yarışa çıxıblar. Neftimizin olmasında bizi ittiham etmək bir növ Bakıda il ərzində 250-dən artıq günəşli günün olmasında bizi suçlamağa bənzəyir. Ölkələrə qiymət başqa meyarlara görə verilməlidir. Məsələn, Azərbaycanda işsizliyin səviyyəsi 5,4%, yoxsulluğun səviyyəsi 5,2%-dir. Yaşıl gündəliyimizə gəldikdə, mən planlarımızı artıq təsvir etdim. Ölkələr öz xarici borcunu necə idarə edirlər? Azərbaycanın xarici borcu ÜDM-in cəmi 7,5%-ni təşkil edir. Beləliklə, ölkə göstəricilərinin qiymətləndirilməsində əsas götürülməli bu və bir çox digər mühüm meyarlar bunlardır. Tanrının bəxş etdiyi təbii sərvətlər meyar kimi götürülməli deyil. Mən bir neçə ay bundan əvvəl söylədim. İndi mənə hücum çəkmək istəyənlərin hamısı, mən beynəlxalq medianı nəzərdə tuturam. Mənim yalnız Tanrının bəxş etdiyi hədiyə sözlərimə iqtibas edirlər. Bugün isə mən bu auditoriyada, burada təkrar etmək istəyirəm. Bu Tanrının bəxş etdiyi hədiyədir. Hər bir təbii sərvət, istər neft, qaz, külək, günəş, qızıl, gümüş və mis, bunların hamısı təbii sərvətlərdir. Ölkələr onların olmasına görə günahlandırılmalı deyil və bazarda onlara tələbatın olması səbəbindən onları bazara çıxardıqlarına görə suçlanmalı deyillər. İnsanlara onlar lazımdır. Bir sözlə, mesajım belədir. COP29-un sədri kimi, əlbəttə biz yaşıl keçidin güclü carçısı olacaq və bunu edirik. Lakin eyni zamanda biz realist olmalıyıq. Həmçinin, digər ittiham məsələsinə gəldikdə, 2 il əvvəl Azərbaycan və Avropa Komissiyası enerji sahəsində strateji tərəfdaşlıq bəyannaməsinə imza atdılar. Lakin bu bizim ideyamız deyildi. Bu Avropa Komissiyasının təklifi idi. Avropa Komissiyasının sədri bu sənədi imzalamaq üçün 2 il öncə Bakıya gəldi. Çünki geosiyasi vəziyyətin dəyişməsi səbəbindən onlara bizim qaz lazım idi. Onlar bizdən yardım xahiş etdilər. Biz razılaşdıq. Əgər yardımımıza ehtiyac varsa, biz hər zaman kömək etməyə hazırıq. Dedik, yaxşı, biz enerji təhlükəsizliyində Avropaya kömək edəcəyik. 2 il əvvəl həmin bəyannaməni imzaladıqda, qazımızı alan ölkələrin, yəni Avropa ölkələrinin sayı 2 idi. İndi isə 8 ölkə alır. Azərbaycan qazına açıqışı olan 10 ölkədən 8-i Avropada yerləşir.
Avropa Komissiyası həmçinin bizdən xahiş edib ki, biz qaz təchizatını 2027-ci ilə qədər 2 dəfə artıraq. Bu, Avropa Komissiyasının sədri və mənim tərəfimdən 2 il öncə Bakıda imzalanmış bəyannamədə əks olunur. Əfsuslar olsun ki, ikili standartlar digər ölkələrə dərslər vermək adəti və siyasi riyakarlıq bəzi qərb ölkələrindəki bir sıra siyasətçilər, dövlət nəzarətində olan QHT-lər, yalan xəbər mediası üçün fəaliyyət metoduna çevrilib. Mənim sonuncu mesajım təxminən, bir ildir ki, boykotu təşviq edən dairələrədir. Onlar əllərində olan bütün alətlərdən istifadə etdilər ki, Bakıda COP29-un boykot kampaniyası başlansın. Onlara pis xəbər var. Bizim 196 ölkədən gəlmiş və qeydiyyatdan keçmiş 72 min iştirakçımız var. Onların sırasında 80 prezident, vitse-prezident və baş nazirlər var. Beləliklə, dünya Bakıya toplaşıb və biz bütün dünyaya deyirik, Azərbaycana xoş gəlmişsiniz. Sağ olun. Sonra BMT-nin baş katibi Antonio Guterres və BMT-nin məskunlaşma proqramının icraçı direktoru xanım Maymuna Moxtşərif çıxış etdilər. Prezident Əliyev, COP sədirliyi, COP sədri Muxtar Babayev və eyni zamanda Azərbaycan hökumətinə qonaqpərvərliyinizə görə təşəkkür bildirirəm. Çox sağ ol. Prezidentlər bizim əməkdaşlığa etibar edə bilərlər. Həqiqətən də sizin səyiniz nəticəsində uğurlu bir COP-a imza atacaq. Hər kəsə bu COP-a ehtiyacımız vardır. Həqiqətən də bir saata bənzəyən və biz toplam olaraq qlobal temperaturların 2.5-ə çatılmasına yaxınlaşır və vaxt bizim tərəfimizdə deyil. 2024-cü ilin əlavəsi və toplam olaraq ən yüksək və temperatur olaraq bu ən isti il olacaqdır, rekordları qıracaqdır və iqlim baxımından ailələr görürük ki, o növbəti qasırğaya çatmamış, artıq evlərindən qaçırlar, biomüxtəliflik dağılır, insanlar, işçilər həqiqətən də isti bir dövrdə öz xoşunu itirirlər, daşqınlar, infrastrukturu dağıdılan təbii fəlakətlər, uşaqlar quraqlıqda əziyyət çəkirlər, bitkilər tələf olurlar. Bütün bunlar və digər faciələr eyni zamanda insan tərəfindən faktiki olaraq səbəb olmuş bir iqlim dəyişikliyi icbatına baş verir. Burada hər hansı bir ölkə istisna deyil. Bu şoklar bütün xərcləri artır, dağıdılmış evlər, sığorta haqlarını artırır, meşələr dağıdılır və bütün bunlar həqiqətən də qaçılmaz bir növ ədalətsizliyə varlar bunun yaradır, yoxsullar isə onun haqqını ödəyir. Karbonlara və ortalama olaraq biz görürük ki, emissiyalar aşağı düşməsə və adaptasiya tədbirləri tətbiq olunmasa, bütün iqtisadiyyatlar daha böyük ziyana uğrayacaqdır. Amma
Bu kontekstdə hələ də ümidimiz qalır. COP28-də siz hər biriniz karbohidrat resurslardan yayınmaq və xalis sıfıra yaxınlaşmaq öhdəliyi özlərinizə götürmüsünüz. İqlim adaptasiya tədbirlərini təşviq etməyə və eyni zamanda iqtisadi baxımdan iqlim dəyişikliyi planları və milli qəbul olmuş tövhələri qəbul etməyə söz verdiniz. İndi isə bu sözə əməl etməyə vaxtı gəlib. Bəşəriyyət sizi dəstəkləyəcək və həm BMT İnkişaf Proqramı və Oxford Universiteti göstərir ki, dünyada əhalinin 80%-ı daha çox iqlim dəyişikliyi ilə bağlı olan tədbirləri təşviq etməyə hazırdır. Alimlər, gənclər, hər kəs bu dəyişikliyi tələb edir. Onları eşitmək və duymaq lazımdır, səsini kəsmək deyil. Beləliklə, daha çox bərpa olunan enerjilər, hər yeni innovasiyalar və hər qiymətin aşağı salınması ilə irəliləyişə nail olmaq imkanınız olacaqdır. Və şəbəkələrə və bərpa olunan enerjiyə qoyulan sərmayələr karbohidrat resurslardan daha çox idi. Demək olar ki, hər yerdə günəş və küllək enerjisi enerji istehsalın ən ucuz variantıdır. Ona görə bu resursların, karbohidrat resurslarının olmaması problem olmayacaqdır və yeni biznes, hər hansı bir ölkə, hər hansı bir biznes onu dayandıra bilməz. Bu bərpa olan enerji hökm sürəcək və biz əmin olmalıyıq ki, bu olduqca sürətli olmalıdır ki, temperaturlar 2.5-dən yuxarı qalxmasın və eyni zamanda burada 3 prioritetin fokuslanmasını istərdim. İlk növbədə emissiyaların azalınması. Qlobal temperaturun azalınması və 2.5 selsiyova çatılması üçün qlobal emissiyası hər il 9% azaltmalıyıq. 2030-cu ilə qədər 43% azalmalıdır 2019-cu ilin baza xəttinə əsasən və təəssüf ki, hələ də bu emissiyalar hal-hazırda da artmağa davam edir. Bu COP sammitində biz effektiv şəkildə karbon bazarlarının açılması və bu cür mübarizəyə dəstək göstərilən bir bazarın açılması önəmlidir. Dünən də biz bunu müzakirə etdik. O, bunun üzərində yeni bazar qaydaları təmin edilməlidir yerli ictimaiyyətlərin və eyni zamanda torpağın alınması yaxud da hər hansı bir digər problemlə izin verməmək üçün işlər görülməlidir. İqlim dəyişikliyi planları hazırlanmalıdır və siz razılaşdık ki, sizin yeni planlarınız 1.5 temperatura uyğun olacaq. O deməkdir ki, bütün emissiyaları və iqtisadiyyatları əhatə etməlidir. Qlobal ehtiyacları nəzərə alaraq enerji səmərəliyinin 2 qat artırılması və səhrələşmənin qarşısının alınması önəmlidir. Qlobal kadra və gedərin resursların 30% azalması eyni tarix üçün və eyni zamanda ölkə daxilində olan enerji keçidi və dayanıqlı inkişaf məqsədlərini iqlim dəyişikliyi tədbirlərinə uyğun olmalıdır ki, lazım olan investisiyaları səfərbər edə bilə. Bütün bunları biz ortaq və eyni zamanda paylaşmış bir məsuliyyət əsasında reallaşmalıdır. Yerli kontekstə nəzərə alaraq, amma əlbəttə ki, bütün ölkələr, hər ölkə öz işini görməlidir və G20 bu istiqamətdə lider olmalıdır. Onlar ən böyük emissiya edən ölkələrdir. Onların məsuliyyəti də daha da yüksəkdir. Onlar texnoloji transferi və keçidi də təmin etməlidir və inkişaf edən ölkələrə dəstək göstərməlidir. Bütün dövlətlərin əlində lazım olan alətlər və resurslar olmalıdır və BMT bu səylərə dəstək göstərməyə tam hazırdır. Və biz də inkişaf edən ölkələrə yeni milli səviyyədə qəbul olunmuş tövhələr və eyni zamanda ədaləti bərqərar etmək, bərpa olan enerji sektorunda kritik enerji keçid təşəbbüslər vasitəsilə bunu etməyə nail olacaq. Amma nəticə itibarı ilə bu işi bacara biləcək ölkələr məhz sizsiz. Ancaq siz bu saata qarşı mübarizə apararaq 1.5-ə endirə bilərsiniz. İkincisi, öz xalqlarınızı, öz insanları iqlim dəyişikliyi və iqlim böhranlardan müdafiə etməlisiniz.
Eyni zamanda adaptasiya ehtiyacları və maliyyə arasında olan bu boşluq milyardlara bərabərdir. 2030-cu ilə qədər 300 milyarddan yuxarı olacaqdır və bu çatışmayan vəsait hər hansı bir hesabatda qeyd olunan bir rəqəm deyil. Burada həyat itkiləri, infrastrukturun dağıdılması deməkdir. Bu cür maliyyə vədlərini icra etmək lazımdır. Ən azı ildə 40 milyard dollar 2025-ci ilə qədər vəsait toplanılmalıdır. Adaptasiya və investisiyalı iqtisadiyyatları dəyişə bilər və dayanıqlı inkişaf məqsədlərinin ətrafında formalaşa bilər. Ölkələrin yeni fəaliyyət planları hazırladığı zamanda məhz maliyyə vəsaiti bu şəkildə formalaşacaq və dünyada hər kəs erkən xəbərdarlıq sistemləri tərəfindən qorunulmalıdır. Bütün təşəbbüslər üzrə bu erkən xəbərdarlıq sistemləri qurulmalıdır və iqlim ədalətliyə ehtiyacımız vardır. Eyni zamanda zərər və itki fondundan danışaraq bu cür vəsaiti lazım olan insanlara çatdırmaq önəmlidir. Fundamental olaraq da eyni zamanda bütün çarpaz şəkildə olan sektorlara baxaraq və üçüncü prioritet məhz maliyyə prioritetidir. İnkişaf edən ölkələr əlbəttə ki, bir sıra problemlərlə üzləşirlər, çatışmayan dövlət infrastruktur vəsaiti, eyni zamanda iqlim dəyişiklikləri, borclanma və digər sahələrdə böyük çətinliklər mövcuddur. Və adaptasiya tədbirləri də məhz bunun şəklində də ləngiyə bilər. Keçən il ərzində inkişaf və yeni peyda olunan bazarlar cəmi hər investisiya edilmiş 1 dollara 15 cent alıblar Çin istisna olaraq. COP29 bunun fərqini yeni fərq yaratmalıdır və inkişaf edən ölkələr Əli Boş Bakını tərk etməməlidir və əminəm ki, buna bir yerdə nail olacaq və yeni maliyyə imkanları və bu istiqamətdə 5 əsas element lazımdır. Birincisi, dövlət investisiyaların kəskin şəkildə artırılmasıdır. Dövlət investisiyalar səfərbər olacaq trilyonlarla dollarlarla məhz inkişaf edən ölkələrə ayrılmalıdır. İnovativ resurslar, xüsusən aviasiyada, karbohidrogen mədən işidir və bu prinsiplər, yəni ki, çirkləndirici tərəflər daha çox ödəməlidir prinsipinə əsasən. Ödəməlidir. Və şəffaflıq, hesabatlılıq olmalıdır ki, həqiqətən də bu vəsait reallaşacaqdır. Daha böyük, çox tərəfli banklar bu işə cəlb edilməlidir və əminəm ki, yaxşı xəbərlər olacaqdır. Burada böyük kapitalizasiya səylərə və biznes modellərin islahatlarına ehtiyacı var ki, onlar özəl sektordan əlavə vəsait ala bilsinlər. Bu resurslar çatışmayan kimi görsənə bilər, amma onlar çox tərəfli bir sistemdə böyüyə bilərlər. Böyük dəyişikliklər, böyük nəticələr, böyük dəyişikliklər tələb edir. Beləliklə, və sentyabr ayında New Yorkda da əldə etdiyimiz konsensusa əsasən irəli getməliyik. Beləliklə, bütün dövlət nümayəndələrinə səslənmək istəyirəm ki, artıq itirməyə vaxtımız qalmayıb. İqlim dəyişikliyi bu sammitdə insanlar, dövlətlər vəsait ayrılmalıdır. Əks halda bəşəriyyət bunun xərcini ödəyəcəkdir. İqlim maliyyələşdirmə xeyirxah bir əməl deyil. Bu bir investisiyadır. Bu ixtiyari bir məsələ deyil. Bu məcburi bir məsələdir. Hər ikisi əvəz olunmaz bir tədbirdir və bəşəriyyətin gələcəyi və firavanlığı üçün bunlar lazımdır. Vaxt gedir, sizə inanıram, sizə təşəkkür edirəm. Hörmətli Zat Əlləri Cənab İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti,
Mr. Antonio Guterres. Hörmətli zatəlləri, Antonio Guterres. BMT-nin baş katibi, hörmətli zatəlləri, Cənab Muxtar Babayev, COP29 prezidenti, hörmətli dövlət başçıları, dövlət nümayəndələri, nümayəndə heyətlərinin rəhbərləri, COP29 sammitində təşrif buyuran qonaqlar, səfirlər, merlər, hörmətli qonaqlar, Assalamu alaykum və rahmatullahi və bərəkatuh. And good afternoon to all. Və gün ortanız xeyir. It is a great honor for me. Böyük şərəfdir. Həqiqətən də bu auditoriyada çıxış etmək və iqlim böhranı barədə bu açılış sözü ilə çıxış etmək şərəfdir və merlər və eyni zamanda icma rəhbərləri və qadın lideri olaraq məhz icma əsaslı olan təşəbbüslər və eyni zamanda bir nənə olaraq mən hər birinizə təşəkkür edirəm. Bu fürsətə və bu imkana imkana görə təşəkkür bildirirəm ki, bu cür fürsəti yaratdınız və adi xalqın sözünü sizə çatdırma imkanı yaradırsınız. Bu cür tədbirlərdə həqiqətən də xəssas qruplardan və xəssas icmalarda bu cür iqlim dəyişikliyindən əziyyət çəkən insanların səsini çatdırmaq üçün bir fürsətdir. Tam şəkildə güvənlə söyləyə bilərəm ki, biz insanlar olaraq hər biriniz davamlı şəkildə ümidlərinizi reallaşdırmaq və daha nikbin bir gələcək üçün çalışmağa davam edəcək və həm baş katibi və eyni zamanda BMT məsumlaşan proqramının rəhbəri, sabiq rəhbəri olaraq COP29 sədirliyinə həm təşəkkürümü və eyni zamanda əməkdaşlıq əsasında, uzaq görənlik əsasında həm Dubai və digər tərəflərlə davamlı şəkildə bu COP-un keçirilməsi ilə bağlı sizi təbrik edirəm. COP29 sədirliyə eyni zamanda təşəkkür bildirirəm ki, davamlı şəkildə nazirlik səviyyəsində şəhər salma və iqlim dəyişikliyi ilə bağlı olan tədbirlərə ev sahibliyi etdiniz. Həm COP28-də eyni zamanda çox tərəfli iqlim dəyişikliyi ilə bağlı COP28-də Dubai-də keçirilən digər tədbirlərə də davam etdirdiniz. Və fevral ayında bu ilin fevral ayında ölkəmizə qayıdığı zaman və ilk xanım mer Kuala Lumpur şəhəri meri Malaysiya paytaxtı meri olaraq da mən təsbit edə bilərəm iqlim dəyişikliyinin təhlükələri çox realdır. Uzun müddətli istilik dalğalarından tutmuş ən böyük qasırğalara qədər Kuala Lumpurda, bizim şəhərimizdə, necə ki, bütün digər şəhərlərdə üzləşdiyi bu cür çətinliklərə baxaraq da onlar bu cür problemlərlə gündəlik əsaslarla üzləşirlər. Kuala Lumpur kimi digər böyük şəhərlərdə inkişaf edən ölkələrdə də eyni zamanda biz də bunun bu problemlərin həll edilməsinə tövbə verə bilərik və davamlı şəkildə sərmayənin ayrılması, şəhər əsaslı olan yaşıllıqların yaradılması və eyni zamanda karbon emisiyanın azalmasına fokuslanmaq. Beləliklə, biz əmin olmalıyıq ki, bizim şəhərlərimiz, icmalarımıza əlavə olaraq sərmayələr qoyulmalıdır və karbon emisiyaları bu baxımından azalmalıdır. Kəskin iqlim hadisələrinə təbiət əsaslı olan daha çox həlləri təklif edirəm və şəhər mərkəzləri biomüxtəliflik hablara, qovşaqlara və eyni zamanda biomüxtəlif şəhərlərin yaradılması çevrilməsini təklif edirik. 2040-cı ilə qədər 1.3 milyard plastik torbalar artıq mühitdə olacaqdır. Hətta bizim qan dövriyyəmizdə mikroplastik elementlər qeydə alınır. Hətta uşaqlarda, hamilə qadınlarda. Bütün bu çağırışlara rəğmən düşünürəm ki, bizim şəhərimiz ən uğurlu və bəxtəvər şəhərlərdən biridir və nisbətən həm təhlükəsiz bölgədə yerləşməklə biz özümüzü bəxtəvər hiss edirik. Və cənab prezident COP29-u Azərbaycanda Bakıda ev sahibliyi etdiyinizə görə təşəkkür edirəm. Siz həqiqətən də digər rəhbərlərə və liderlərə həqiqətən də bu sülhə bir şans verməyinizi
inandırdınız. Sülh olmadan dayanıqlı inkişaf barədə danışmaq mümkün deyil. Dayanıqlı inkişaf olmadan biz sülhü də yarada bilmərik. Mən Azərbaycanın töhfələrinizə görə, dayanıqlı inkişaf məqsədlərinə, töhfə verdiyinizə görə təşəkkür edirəm. Siz də öz şəhərlərinizi yenidən bərpa edirsiniz. DİM məqsədlərinə əsasən bunu edirik. Bildiyiniz qədər Azərbaycanlı şair Nizami Gəncəvi öz şeirlərində, öz ifadələrində söyləyib ki, müxtəlif for crystal rain falls from the black clouds. In adversity, müxtəlif çətin çağırış dövrlərdə imkanlar tapmaq lazımdır. Və bu hədiyə məhz sülh ilə gələcək və təbiətlə sülh yaratmalıyıq, özümüzdə də sülh tapmalıyıq. Bu səbəbdən də bütün üzv dövlətlərə multilateral yanaşmaları və bu şəkildə təşkilatları, BMT-nin də təşkilatını dəstək göstərməyinizi xahiş edirəm və COP29-da daha dəqiq tədbirlər, vaxtlar və son tarixlər ilə bir yerdə bu planetimizi qorumalıyıq. Bu və növbəti nəsələ daha sağlam bir planet qorumalıyıq. Və ümumi bütöv bir cəmiyyətlə biz növbəti əsrə keçməliyik. İtki və zərər fondu və COP29 maliyyə fondudur. Təmin edən bir fond və təmin edən bir summit olaraq da əmin olmalıyıq ki, lazım olan vəsait ən ehtiyaclı olan insanlara çatacaqdır. Xanımlar və cənablar, eyni zamanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə təşəkkür edirəm və davamlı şəkildə şəhər salma ilə bağlı və organizasiya proseslərində iştirak etməyə imkan vermişdir. COP29 Məşvərə Şurası və eyni zamanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzin köməyi ilə bir yerdə gənclərlə, gənc alimlərlə bir yerdə innovativ ideyaları irəli sürməyə və müzakirə etməyə şanslarına görə təşəkkür edirəm. Eyni zamanda gender bərabər bir platformada biz öz tövsiyələrimizi paylaşmağa davam edəcəyik ki, bu istiqamətdə Global Bakı Forumda növbəti ildə də bu müzakirələri davam edəcəyik. 2 həftə ərzində bu prosesə başladığımıza görə də bütün üzv dövlətlərə və maraqlı tərəflərə səslənmək istəyirəm ki, konkret olaraq da biznes sektora müraciət etmək istəyirəm. Daha sıx əməkdaşlıq etmək şərti ilə dərhal bir tədbirlərə, acil bir tədbirlərə keçməyə tövsiyə edirəm ki, biz daha önəmli maliyyətlərə imza ata bilərik və bugün burada həm ətraf Malayziyanın ətraf mühit naziri, planet, insanlar, ondan sonra mənfəət düsturu ilə işləməliyik. Hörmətli cənab prezident, hörmətli zatərləri, hər birinizə təşəkkür edirəm. Həqiqətən də çox tərəfli olan iqlim dəyişikliyi mübarizə tədbirlərini müzakirə edir. Bəyanatlarla məncə yetərlidir. Biz artıq icraya keçməliyik. Əməl ilə bunu göstərməliyik. Nizami Gəncəvi də artıq əsrlər öncə bunu söyləyib. Bizim əməllərimiz bizə imkan verəcək ki, biz bu öhdəliklərinə cavab, yəni icra edək və eyni zamanda gəlin bir yerdə yer kürəmizə, planetimizə sülhə və sülhə bir şans yaradaq və nəticə etibarı ilə gələcəyimizi qoruya bilək. Hər birimizə və burada yerləşən bütün dövlət başçılarına, bütün liderlərə xahiş edirik, bütün müharibələrə son qoyun. Heç bir dayanıqlı inkişaf, müharibə gedə-gedə mümkün deyil. Gəlin ona can ataq, gəlin bu sülhə can ataq. Tələf olmayana qədər buna can atar. Summitdə NASA astronavtlarının Beynəlxalq Kosmik Stansiyadan xüsusi video müraciəti nümayiş olundu. 60 miles above.
Göydən bu planetə baxdığımız zaman biz görürük ki, həqiqətən biz bir-birimizə bağlıyıq və görürük ki, planetimiz hər saniyə dəyişir. Qasırğalar, eyni zamanda bu əriyən buzlaqlar və eyni zamanda yanğınlara baxdığımız zaman, bu cür stansiyadan dünyaya baxdığımız zaman, peyklərdən müşahidə etdiyimizə bizim partnyorlarımız və NASA əməkdaşları effektiv şəkildə bu məlumatı dünya ilə paylaşmağa hazırdır. Bizim missiyamız artan dəniz səviyyəsi, qaz emissiyaları, artan temperaturlar, sərlaşma və eyni zamanda flora və faunadakı olan problemlərin görülməsi üçün də kosmosdan baxaraq bu məlumatları yer kürəsinə ötürürük. Və çox ciddi bir böhran zamanı bizim beynəlxalq komanda olaraq Azərbaycana və eyni zamanda COP29-da iştirak eləyə bütün tərəflərə təşəkkürümüzü bildiririk ki, həqiqətən də bizim planetimizin gözəlliyini və təhlükəsini qorunuza görə təşəkkür edirik. Daha sonra mədəni proqram təqdim edildi. Çünki gözəlin bu səsidir aşiqə esən.
səsidir aşiqə esan.
See you.
Vətənimdir vətənə vətən sevməyən insan olmaz vətəni sevməyən insan olmaz olsa o şəxsdə vicdan olmaz ay dadı be dada yaman Sən məni Sən mənim köksümdə çarpan rəksən Mən sənin köksündə kiçik bir zərrə Mənə qanad verəyəm Dudləysən adına özünə vətən deyirəm Çölünə düzünə vətən deyirəm Ey, ey, ay, dadı bə, dadı yəman Aman aman, ay aman aman, yar Aman aman, Thank you.
saçın uzun harmazlar gülü gonca yermediler sargeni. Da da.